Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Böyük Britaniyanın Avropa qonşuluğu üzrə dövlət naziri Wendy Morton fevralın 8-də Azərbaycana 2 günlük rəsmi səfərə gəlib. Böyük Britaniyanın Azərbaycandakı səfirliyi xəbər verir ki, səfər Britaniya ilə Azərbaycan arasında əməkdaşlığın, yaşıl energetikanın inkişafı və iqlim dəyişikliyinə qarşı tədbirlər, habelə qadın hüquqlarının müdafiəsi və gender əsaslı zorakılığa qarşı mübarizə kimi sahələrin gücləndirilməsinə istiqamətlənib. Morton həmçinin fevralın 9-da Xarici İşlər Nazirlikləri arasında hər il keçirilən Böyük Britaniya-Azərbaycan strateji siyasi məsləhətləşmələrin növbəti iclasında və ətraf mühit və iqlim məsələlərində tərəfdaşlığı genişləndirmək üçün iki ölkə arasında anlaşma memorandumunun imzalanması mərasimində də iştirak edəcək. Səfər zamanı Böyük Britaniyanın Avropa qonşuluğu üzrə dövlət naziri bir sıra rəsmi görüşlər də keçirəcək. O cümlədən xanım diplomat, Xarici İşlər naziri Ceyhun Bayramov, Təhsil naziri Emin Əmrullayev, Ekologiya və Təbii Sərvət Naziri Muxtar Babayev, Energetika Naziri Pərviz Şahbazovla görüşəcək. Müdafiə Naziri Zakir Həsənov 2 korpus komandirini ehtiyata buraxıb. Məlumata əsasən Zakir Həsənovun imzaladığı əmrlə 3-cü Ordu Korpusu Şəmkir Hərbi Birləşməsinin komandiri general-mayor Xəqani Cəbrayılov ehtiyata buraxılıb. Digər əmrlə 4-cü Ordu Korpusunun Bakı Hərbi Birləşməsinin komandiri general-leytinant Rövşən Ələkbərov da ehtiyata buraxılıb. Xatırladaq ki, 44 günlük vətən müharibəsi dövründə hər iki generalın vəzifəsindən kənarlaşdırılması barədə məlumatlar yayılmışdı. Qarabağda regional radio açılacaq. Bu barədə Milli Televiziya və Radio Şurasının video format formasını keçirilən iclasında deyilib. İşğaldan azad olunmuş ərazilərdə yeni yayım tezliklərinin istifadəyə verilməsi ilə əlaqədar Şuşa şəhərində yerləşən radio televiziya yayım stansiyası vasitəsilə ümumölkə radio kanallarının Dağlıq Qarabağ və ətraf ərazilərdə yayımının təşkil olması barədə qərar qəbul edilib. İclasda həmçinin Dağlıq Qarabağ və ətraf ərazilər yeni regional radio kanalının açılması üçün 102.7 MH işçi tezliyinə 10 fevral 2021-ci il tarixdən 12 mart 2021-ci il tarixədək müsabiqə elan edilib. 44 günlük Qarabağ müharibəsi zamanı itkin düşmüş hərbiçilərin qohumları bazar ertəsi Azərbaycan Müdafiə Nazirliyinin qarşısında etiraz aksiyası keçirməyə cəhd ediblər. Valideynlər 5 aydır ki, övladları haqda heç bir məlumatın olmadığından şikayətlənirlər. Həlak olmayıblarsa, cəsədlərini tapıb bizə verin. Biz prezidentdən kömək istəyirik. Əgər dövlət onları tapa bilmirsə, qoy bizə imkan versinlər ki, özümüz onları tapaq. Bəlkə heç həlak olmayıblar, əsir düşüblər, bizə heç nə demirlər deyə aksiya iştirakçılarından biri deyib. Müdafiə Nazirliyindən etirazçıların qarşısına çıxan olmayıb. Valideynlərin sözlərinə görə Müdafiə Nazirliyinə etdikləri telefon zənglərinə cavab olaraq onlardan gözləməklərini xahiş edirlər. Ona yaxın adamın iştirak etdiyi aksiya instinsiz ötüşüb. Xatırladaq ki, yanvarın 18-də Azərbaycan Müdafiə Nazirliyi şəhid olmuş 2855 əsgərin adını açıqlayıb. Daha 50 hərbiçi itkin düşmüş sayılır. Ermənistanın Azərbaycana qarşı təcavüzü ilə bağlı Azərbaycan hökuməti tərəfindən Avropa İnsan Hüquqları Məhkəməsinə ərizə təqdim edilib. Ərizə Azərbaycan vətəndaşları yox, məhz Azərbaycan hökuməti tərəfindən təqdim edilib. Bu barədə məlumatı Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Kemal Cəfərov verib. Kemal Cəfərov hesab edir ki, burada əsas məqsəd Avropa İnsan Hüquqları Konvensiyasının müvafiq maddələrinin Ermənistan tərəfindən birbaşa pozuntusunu sübut etməyə nail olmaq. Cəfərovun sözlərinə görə ərazidə Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin və 7 ətraf rayonunun Ermənistan tərəfindən 30 ilə yaxın davam etmiş işğalı nəticəsində Azərbaycan Respublikası vətəndaşlarının yaşamaq hüququnun, şəxsi və ailə həyatına, hörmət və dini etiqad azadlıqlarının, işgəncəyə və pis rəftara məruz qalmamaq, mülkiyyət və sərbəst hərəkət hüquqlarının pozulması məsələləri qaldırılır. Həmçinin Azərbaycanın 3800
790 vətəndaşının itkin düşməsi və Ermənistanın bu şəxslərin aqibətinin araşdırılması üçün hər hansı tədbir görməməsi barədə dəlillər irəli sürülür. Bununla yanaşı 2020-ci ilin iyul ayında Ermənistan Respublikasının silahlı qüvvələrinin Tovuz istiqamətində hərbi təxribatı nəticəsində Azərbaycan vətəndaşlarının insan hüquqları üzrə Avropa Konvensiyası ilə qorunan hüquqlarının pozulmasına dair faktlar da ərizədə öz əksini tapıb. Azərbaycan Respublikasının şanlı qələbəsi ilə nəticələnmiş 44 günlük mübarizə zamanı Ermənistan Respublikası silahlı qüvvələrinin ölkəmizin dinç sakinlərinə qarşı qeyri-insani beynəlxalq humanitar hüquqa, xüsusən Cenevrə konvensiyalarına zidd olan əməlləri hərbi əməliyyatlar zonasından uzaq məsafədə yerləşən şəhər və kəndlərin mülki infrastrukturun kasetli və fosforlu mərmilər, uzaq mənzilli ballistik raketlər ilə atəşə tutulması bunun nəticəsində 93 şəxsin, o cümlədən 12 uşağın və 28 qadının həlak olması, 420 şəxsin, o cümlədən 51 uşağın və 104 qadının yaralanması, Gəncə şəhərində çox mənzilli 10 bina daxil olmaqla 264 evin tamamilə dağıdılması, 9294 fərdi evə və digər əmlaklara ziyan vurulması barədə sübutlar təqdim edilərək insan hüquqları üzrə Avropa Konvensiyasının pozulmasını əsaslandırılır. Deputatın sözlərinə görə bu dövlətlər arası səviyyədə Ermənistana qarşı ilk iş olsa da Avropa İnsan Hüquqları Məhkəməsinin təcrübəsində Ermənistana qarşı ilk iş deyil. Bundan əvvəl vətəndaşlar tərəfindən Ermənistana qarşı iddia qaldırılıb. Daxili işlər orqanlarında çalışan şəxslərin COVID-19 virusuna qarşı vaksinasiyasına başlanılıb. Ötən gündən başlayaraq polis əməkdaşlarına koronavirus əleyhinə peyvənd vurulur. İlkin olaraq vətəndaşlarla daha çox təmas halında olan xidmət sahələrində çalışan Çevik Polis Alayının əməkdaşları vaksinasiya olunur. Qeyd edək ki, yanvarın 18-dən etibarən Azərbaycanda COVID-19 infeksiyasına qarşı vaksinasiya prosesi başlayıb. Gürcüstanda 11 yaşlı azərbaycanlı qızın 15 yaşlı dayısı oğluna nişanlanması barədə sosial şəbəkələrdə görüntülər yayılıb. Nişan mərasimi ötən həftə Soğanlı kəndində evdə keçirilib. Kəndin ictimai fəalları nişan mərasiminin baş tutduğunu təsdiqləyiblər. Onların sözlərinə görə mərasim söz kəsti adı ilə keçirilib. Qızın 14, oğlanın isə 16 yaşı var. Verilən məlumata əsasən yeni yetmələr bir neçə il nişanlı qalıb yetkinlik yaşına çatan kimi nikaha daxil olmağa planlaşdırır. Soğanlı Kəndinin gəncləri erkən nişanın olması faktını qınayırlar. Onlar deyirlər ki, erkən evlənmə adət-ənənə deyil, stereotipdir və bu cür negativ halların aradan qaldırılması üçün maarifləndirmə və təsir səviyyəsinin artırılmasına böyük ehtiyac duyulur. Ermənistanın Milli Təhlükəsizlik Xidmətinin keçmiş rəhbəri Argişti Kərəmyanın istefasının detalları bəlli olub. Bu barədə məlumatı Rusiyalı media maqnantı Aram Qabrilyanov öz Telegram hesabında paylaşıb. Onun sözlərinə görə Kərəmyan müharibə zamanı Milli Təhlükəsizlik Xidmətinin 30 əməkdaşı ilə Qarabağda olub və Paşinyanın onun qarşısında qoyduğu hədəfi, həyat yoldaşı Anna Akapyan və oğlunun təhlükəsizliyinin təminini reallaşdırıb. Bununla bərabər o, daha 10 nəfərin Paşinyanın oğlunun mühafizəsinə cəlb olunduğunu, yerdə qalanların isə Argişti Kərəmyanın yanında olduğunu yazıb. General Movses Akopyanın sərt formada Nikolun həyat yoldaşında məxfi hərbi əməliyyatın müzakirəsi aparıldığı bunkeri tərk etməsini istəyəndə skandal yarandı. Bu ana qədər Anokapyan bir neçə dəfə generallara açıq şəkildə tənqid edərək onlara ordu ilə bağlı nə isə öyrətməyə cəhd edib. Movses Akopyan dözməyərək qadından qərargahı tərk etməsini sərt şəkildə tələb edib. Bundan sonra Akopyanın mühafizəçiləri onu sakitləşdirməyə çalışıb, deyə Aram Qabrilyanov öz paylaşımında bildirib. Məlumata görə sərxoş olan qadın bundan sonra Nikol Paşinyana zəng edərək onu ağır söyüşlərlə təhqir edib və ona hansısa Moska, sənin arvadını biabır edir, sən necə kişisən sözlərini deyib. Həyat yoldaşı ilə danışandan sonra Paşinyan Kərəmyana zəng edib və ondan Movses Akopyanın həbs edilib İravana qandalda gətirilməsini tələb edib. Bu məlumatı
Arayik Arturyan'ı Kerimyan'ın çatdırılmasından sonra Qarabağdakı separatçıların lideri iki generalla məsləhətləşib. Generallar ona Movsis Akopyanın həbsinə izin verməyəcəklərini və Kerimyanla mühafizəçilərini həbs edəcəklərini bildirirlər. Bundan sonra Arayik Paşinyanın əmrini icra etməkdən imtina edib. Kerimyan titrək səslə Nikola məruzə edib ki, General Akopyanı həbs etmək əmrini icra etmək mümkünsüzdür. Paşinyan Milli Təhlükəsizlik Xidmətinin gənc rəhbərinə qışqırmağa və onu kişi olmamaqda ittiham etməyə başlayır. Sonra isə Milli Təhlükəsizlik Xidmətinin rəhbərinin vəzifədən azad edilməsi barədə sərəncam dərc edir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.